Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Ağaşirin Tarverdioğlu Azad Azərbaycan naminə təşkilatın sədri, məcburi köçkün, uzun illərdən bəri bütün cəmiyyətin bildiyi kimi 25 ildir kirayədə yaşayan bir insan. 20 min yaxın məcburi köçkünə ev veriləcək, məndə artıq rəsmi mənbələrdən məlumat da var, il arasında gedən söhbətlər də var. Qobu qəsəbəsində, Abşeron ərazisində, Qanlı göl deyilən yerdə, Sumqayıtın ərazisində 20 minə yaxın qaçqınlar ev paylanır. Artıq hər kəs bu dəqiqə öz evini bilir, haradadır, kimlər ev veriləcək. Qaçınkonun sədri Əli Həsənov və onun ətrafı trolların siyahısındadır. Yenə o siyahıda mənim adım yoxdur. Bu məni ümumiyyətlə evlə, yaşayışla, həyatla, havayla, suyla imtihana çəkməsində Əli Həsənov sanki özünə bir nömrəli öhdəlikdir. Mən o adamı nə tanımamışam, nə tanımaq istəmirəm. Sadəcə olaraq mən bilmək istəyirəm ki, bu insanların, vətəndaşların siyasi baxışına görə insanları çörəklə, suyla, evlə imtihana çəkilirsə, demokratiyadan söhbət gedə bilməz. Deməli, ölkədə yox, dünyanın ən böyük diktatoru cinayətkar Əli Həsənov. Deyək, kütləvi halda yaşayan qaçınlar var ki, Sumqayıtda, başqa yerlərdə, yataqxanalardakı. O yataqxanaların da artıq yerin kimlər alıbdır, onlar da bəllidir. Oradan kim evlər veriləcək, onlara da bəllidir. Bu günlərdə bildiğiniz Sumqayıtda bir yataqxana, yəni avariyanın vəziyyətə düşdü, bax, onlardır. Bunda oradan qıraqlarda var və kimin də yenə deyirəm, imkanı var, Əli Həsənova, Qaçınkoma girəcək yeri varsa, bəli, maddi sübutlarla, pullardan ev almış. Ona görə bizim kimi insanlar da qalıb kənarda. Biz təşkilat olaraq seçkini boykot eləmişik. Ümumiyyətlə, Azərbaycanda keçiriləcək seçki xalq üçün yox, bir tayfa üçün maraq daşıyır. Xalqın bu seçkidən xəbəri olmayacaq və xalq seçkiyə getməyəcək. Ancaq bütün təşkilatımızın üzvlərinə, mənə yaxın insanları, cəmiyyəti, məcburi köçkünləri, mənim kimi 25 ildə kirayələrdə yaşayan heç hansı bir məcburi köçkün İlham Əliyevə səs verməyəcək. Ona görə bunun səs verilməməsinin başında duran ən böyük günahkar, cinayətkar Əli Həsənovdur ki, bu xalqı bu hakimiyyətlə düşmənin içəri aparır. Onun da öz marağı var, hansı dairələrə xidmət eləyir, hansı ölkənin kəşfiyyatına xidmət eləyir, onu ölçə bilər, o bilər, Allahı bilər. Məcburi köçkün olaraq, yəni mən Şuşada, gəncliyim Şuşada olubdur, yəni gəncliklərim Şuşada çox olub, Şuşanı yaxşı tanıyıram. Bayram Səfərovun Şuşa boyda başlı obyektləri var. Bayram Səfərov ayaq yolundan 20 qəpik xalqın cibinə girib pul alandı. Qoca bilməz, çaban bilməz, bax, Subut Nərmanov parkının İstanbul qapısı. Bayram Səfərov öz adından, öz əqrəbasının adından bahalı villalarda yaşayan, bahalı maşınlar minən, bahalı restoranlarda yiyib içən çərçivəsinin adından danışar. Bayram Səfərov Ağaşirin Tarverdioğlu və onun ətrafının adından, ona sadiq olan cəmiyyət adından, ona sadiq olan üzvlər adından, ona sadiq olan qaçqınlar adından danışa bilməz. 25 ildir kirayə qalan vətəndaşlarımızın hansı ki çörəyə, suya, işığa, qaza hər bir yana borcu var. Tək mənim özümün saysaq 2500 manata yaxın Bakı şəhərində ev kirayələrinə, ev sahiblərinə borcum var. Bunun hamısının günahkarı və cinayətkarı Qaçınkondadır və Əli Həsənovdur, onun yanında olan trollardır. Hərəsinin bir stoku var, hərəsinin bütün nəsillərin evinə təmin edirlər, bir dənə kənar adama ayaq basmağa imkan verməzlər. Sonda onu deyirəm ki, mən yenə burdan müraciət edirəm. Əli Həsənov, gəl yaşadığım şəraiti gör. Özün gəlmirsənsə bir nümayəndə komissiyaya ayır. Bu hakimiyyətlə bu xalqı üz-üzə qoyma. Xalqın qəzəbi bir gün artıq yetişib xalq qəzəbdədir. Bu xalqla bu hakimiyyəti üz-üzə qoyma. Gəl xorxuya, gəl mənim yaşadığım şəraitə bax görək, sənin 7 dəfə dönüb döyələnlərində orada elə bir adam yaşayar. Bugün Azərbaycan vətəndaşı, Azərbaycan ziyalısı orada yaşayarsa, denən ki, burada yaşar. Çıx ortaya, bu xalqla bu hakimiyyəti üz-üzə qoyma.